düşmən xislətini daim nümayiş etdirir. 44 günlük vətən müharibəsinin ilk günü ermənilərin Azərbaycanın sərhəddə yaxın yaşayış məntəqələrini intensiv atəşə tutması zamanı top və raket mərmiləri dinç sakinlərin ölümünə, yaralanmasına və yaşayış evlərinin yararsız vəziyyətə düşməsinə səbəb oldu. Vətən müharibəsinin ilk mülki şəhid ailələrini, Qurbanovlar və Zeynalovlar ailəsini ziyarət etmişik. Həmin erməni terrorundan 2 il keçsə də yaralar hələ də qaysaq bağlamayıb. Müharibənin ilk günündə yaşadı bu ailə faciəsini. İsti ocaqlarına elə od düşdü ki, evləri də, taliyyələr də alt-üst oldu. Naftalanın Qaşaltı Qaraqoyunlu kəndində yaşayan Qurbanovlar ailəsinin 5 üzvü ermənilərin atdığı raket zərbəsi nəticəsində həlak olur. Qurbanovlar ailəsinin yenilənən evində Nadir Qurbanov bir otağını həlak olan ailə üzvlərinin xatirə köşəsinə çevirib. Burada onun atası İlbrus Qurbanov, anası Şəfaiyyət Qurbanova, həyat yoldaşı Afaq Dəmirova, oğlu Şəhriyar Qurbanov, qardaşı qızı Fidan Qurbanova və digər vətən müharibəsi şəhidlərinin şəklini görmək olar. Düşmən tərəfindən mərmi atılıb qonşunun həyətinə düşmüşdü. Elə bil ki, hamısı çıxıblar baxmağa, kom bir yerdə olublar. O zaman da gəlib düşmüşdü düz mətbəxin qabağına. Gördüyünüz bu ev tikilib dövlət tərəfindən. Sağ olsun cənab prezidentimiz, Ali Baş Komandanımız diqqət və qayğısını əsirgəmir. Düşmən mərmisindən həyatını itirən 14 yaşlı Fidan Qurbanova və 13 yaşlı Şəhriyar Qurbanov gördüyünüz bu məktəbdə təhsil alıb. Qeyd edim ki, bu məktəbin şagird və müəllim kollektivi daima onların xatirəsini yaşadır. Qaşaltı Qaraqoyunlu tam orta məktəbin sinif otaqlarında da şəhid olan məktəblilərin xatirə güşəsi yaradılıb. Hər ikisi məktəbimizin fəxri şagirdləri idi. Fidan demək olar ki, özü həkimliyə hazırlaşırdı. Çox gözəl əl qabiliyyəti vardı. İstənilən şeyləri, məsələn, yaratmağı, qurmağı bacarırdı. Şəhriyar futbola çox böyük həvəsi var idi. O daimi idmana gedirdi.